26 iyun Azərbaycan Respublikası Silahlı Qüvvələrinin yaradılmasının 100-cü il dönümü münasibəti ilə keçiriləcək hərbi paradın təlim məşqlərinə hazırlıq məqsədi ilə paytaxtın bəzi yerlərində avtomobillərin hərəkətinə məhdudiyyət qoyulacaq. Bakı Şəhər Baş Polis İdarəsi, Dövlət Yol Polis İdarəsi İctimaiyyətlə Əlaqələr Bölməsinin rəisi polis polkovniki Vaqif Əsudov bildirib ki, təlim məşqlə əlaqədar olaraq iyunun 24-dən etibarən paytaxtın Neftçilər prospekti boyu Azadlıq Meydanı istiqamətində avtomobillərin hərəkəti məhdudlaşdırılacaq. Yəni, avtomobillərin hərəkəti Üzeyir Hacıbəyov küçəsi ilə hərəkətin əksinə olaraq Cavanşir körpüsündən keçməklə Yusif Səfərov küçəsi istiqamətində müəyyənləşdirilir. Həmçinin Azadlıq prospektinin Zərifə Əliyeva küçəsi ilə kəsişməsindən hərəkət yalnız sağa, Rəşid Behbudov küçəsi istiqamətinə, eləcə də Puşkin, Üzeyir Hacıbəyov küçələri kəsişməsindən hərəkət sağa, Azadlıq prospekti istiqamətində. Eyni zamanda Neftçilər prospektinin Rəşid Behbudov küçəsi ilə sola, yəni 28 may küçəsi istiqamətində müəyyənləşdirilir. Sürücülərə qeyd edilən istiqamət üzrə şəxs avtomobillərdən mümkün qədər az istifadə edilməsi və ictimai nəqliyyata üstünlük vermələri tövsiyə olunur. Səbuhi Vaqifoğlu, Elton Məmmədov, İnteraz.